Təqdim elədiyimiz növbəti bir avtomobil Kia Sorento 2013-cü il buraxılış. Avtomobil 7 yerlidir, 2 motor dizellə təchiz olunub. Çox ideal vəziyyətdədir. Vizual görünüşü çox idealdır. Udar, vuruq, dəyişən detal ümumiyyətlə yoxdur. Arxa kamerası, arxa park radarı, hər bir şey mövcuddur. Gözəl vəziyyətdə diski təkərlər. Göründüyü kimi avtomobildə hər hansı bir kosmetik işlərə ehtiyac yoxdur. İndi avtomobilin ümumi interyeri ilə sizə tanış edək. İlk öncə avtomobilin bagaj atsekinə baxaq. 7 yerlidir. İnstrument, dankrat, agnishiçilər hamısı yerindədir. Qeyd elədiyimiz kimi arxa park radarları da mövcuddur. Çox əla vəziyyətdə olan diski təkərlər. Çox səliqəli vəziyyətdə salon. Hər iki oturacağın, ön oturacağın elektron tənzimlənməsi, güzgülən elmos, eniş funksiyası, kruiz kontrol, multirul, 231 min orijinal probeg, Android monitor, eko-aktiv rejim, ön oturacaqların soyudulması, ön oturacaqların isidilməsi hər ikisi mövcuddur. 2 zonalı klimat kondisioner, göründüyü kimi səliqəli salon, bir sözlə ideal vəziyyətdə olan bir avtomobil. Belə bir avtomobilə yiyələnmək istəyirsə, buyurun bizlərə müraciət edin. Avtomobili həm nağd şəkildə, həm kredit yolu, həm barter yolu əldə edə bilərsiniz. Gözəl led faralar, yəni avtomobil daha da gözəllik verir. Gözəl rəngi var, ağ mirvari rəng. Patmoşkalar avtomobilə gözəllik verir. Buyurun müraciət edin. Supercars from Yev. İzi avtomobillərin yeganə ünvanı.